Günaydın Azərbaycan proqramı xalq artisti Ofeliya Sənaninin evində qonaq olub. Aparıcı tək yaşadığını bildirib. Pişiklərimlə yaşayıram, nəvələrim, nəticələrim var, amma onlara mani olmaq istəmirəm. Evdə oturmaq darıxdırıcı deyil, yenə də səs yazmalara gedirəm. Uşaqlar üçün nağıllar oxuyuram. Birinci gün 5-6 səs yazıb, axşamlar qulaq asıram. Evimdə 4 televizor var. 44 günlük vətən müharibəsi ərəfəsində mən yemək yiyə bilmirdim. Ayaq üstə bir loxma atırdım ağzıma, fikir çəkirdim. Axırda gedib 200 manat pul göndərdim, sonra rahatladım. Şəhid ailəsi görəndə ağlayıram. Qazilərə isə pensiyamdan hərdən 200 manat göndərirəm, deyə Sənani söyləyib.